Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin görüşündə Rusiya Prezidenti Vladimir Putinin Dağlıq Qarabağ münaqişəsinin nizamlaması ilə bağlı təklifi müzakirə edilə bilər. ATƏT-in Minsk qrupunun sabiq həmsədri Meti Braiza belə deyib. Təklif Azərbaycanın Dağlıq Qarabağ ətrafındakı rayonlarının işğaldan azad edilməsini nəzərdə tutur. Prezidentlərin Sankt-Peterburq görüşündə Rusiya prezidenti Vladimir Putin Dağlıq Qarabağ münaqişəsinin həlli istiqamətində yeni yanaşma təklif edib. Düşünürəm ki, Xarici İşlər Nazirləri Elmar Məmmədyarov və Nalbadyan bu təklifi müzakirə və bərpa edə bilərlər. Yadınızdadırsa, iyul ayında Yerevanda polislərə qarşı aksiya olmuşdu. Düşünürəm ki, bunu dələduzlar Putinin bu təklifini bloklamaq üçün ediblər. Ümid edirəm ki, nazirlər bu prosesi bərpa edəcəklər.